Hörmətli tamaşaçılar, adətən nələr zibilliyə atılır? Bizə lazım olmayan və ya istifadəyə yararsız əşyalar, qida qalıqları və digər məişət tullantıları. Bəs sənədlərimiz necə? Təbii ki, onları qorumalıyıq. Digər ki, təkcə son günlər ərzində zibillərin çeşidlənməsi zamanı düz 100-dən çox sənəd tapılıb. Şəxsiyyət və sürücülük vəsiqələri, tələbə bileti, bank kartları. Bunlar hər kəsin qorumalı olduqları sənədlərdir. Amma bütün bu sənədlər tullantılar arasından seçilib. Bu əşyalar Balaxanın bərk məişət tullantılarının çeşidlənməsi zavodunda aşkarlanıb. Tullantıların arasında şəxsiyyət vəsiqələri, tələbə biletləri, bank kartları və digər sənədlər də tapılıb. Amma ən çox diqqətimizi çəkən bu hərbi bilet oldu. Hərbi bileti itirmək necə deyərlər, hər oğlun işi deyil. Yəqin Zaur Əkbərov da öz hərbi biletini çox axtarıb. Bizim işçilər tərəfindən bu tullantılar ayrılır və hər bir işçinin öz tullantılarını üstə ayırmaq üzrə təyinatı var. Bəzi işçilər kağız, bəzi işçilər plastik, bəzi işçilər əlvan metalları və digər növ çeşidlənə bilən və təkrar emala yararlı tullantıları ümumi kütlədən ayrılır. Zavodda çeşidlənmə zamanı müxtəlif növ silah-sursat da aşkarlanıb. Bu vaxta qədər ümumilikdə 129 ədəd müxtəlif növ patron, 2 ədəd avtomat darağı, 2 ədəd süngü bıçaq və 1 ədəd fişəng tapılaraq aktlaşdırılıb və 12-ci polis bölməsinə təhvil verilib. Tullantıların çeşidlənməsi zamanı müxtəlif maraqlı əşyalar da tapılıb. Hətta bu əşyaların saxlanıldığı muzeyin yaradılması da planlaşdırılır. Hal-hazırda bəzi sini qablar var, hal-hazırda bəzi digər antik əşyalar var ki, onları dəmir pulları var məsələn, biz onları toplayırıq. Onları çox yaxın bir zamanlarda hesab edirik ki, bir eksponant şəklində bir güşə təşkil edib. Bizim o mini muzey dediyimiz yerdə turlarda gələn vətəndaşlara təqdim edə biləcəyik. Çeşidlənməyən tullantılar isə daha sonra yandırılır və ondan elektrik enerjisi alınır. Bəli.